Əziz və hörmətə mətənərimiz, bir daha hamınızı xoş gördük. Günas TV-nin canlı programına başlayırıq. Bugünkü verilişimizdə Sayın Nəsib bəy Nəsibli ilə Profesör Nəsibli ilə birlikdə Azərbaycanın bölünməsi haqqında söhbətimiz olacaq. Tariximizdir, keçmiş, yaxın tariximizdir və önəmli bir bölümdür. Bunun haqqında danışmaq çox-çox vacib məsələdir. Səbəbləri, onun indiki bugünə qalmış təsirləri və nəhayət nə etmək lazımdır? Bunların haqqında söhbətimiz olacaq Sayın Nəsib bəy Nəsibli ilə. Amma ondan əvvəl bir reportajımız vardır. Günas TV-nin həmkarlarımızın tərəfindən hazırlanmış bir reportajdır. Əvvəldən elan etdiyimiz kimi biz hər birinci, dördüncü və beşinci gün reportajımız olacaq. Yəni, doşənbə, pəncənbə və cümə günləri reportajımız vardır. Yenə də biz bu reportajdan devam edirik. Təqribən 17 dəqiqəli səhv eləmirəm. 10 dəqiqəlik bağışlayın. Mən yanlış oldu mənim tərəfimdən. 10 dəqiqəlik reportajdır. Ondan sonra günün mövzusuna qayıdacaq. Sayın Nəsib bəy Nəsibli ilə birlikdə bizimlə qalın lütfən. Əziz və hörmətli izləyicilərimiz, salam. Keçən həftədəki verilişimizdə qısa bir baxışımız olmuşdu Urmu gölünün tanıtmağına və onun yavaş-yavaş aradan getməsi və bu gölün qurumasının təhlükələri və təsirlərinə. Bu həftə isə qarşınasların və millətin Urmu gölünün qurumaması üçün nəzərlərini, pişnihadlarını və məsullar və hakimiyyətin fəaliyyətlərini siz əzizlərə göstərməyə çalışacaq. Urmu gölünün quruması haqqında qarşınasların və məsulların arasında bir çox müxtəlif nəzərlər var. Onların nəzərinə görə iki amilin bu gölün qurumasında təsiri var. Birincisi, təbii amil, yəni qar və yağışın keçənki illərdə az yağması və ikincisi də insani amil, yəni səddlərin düzəlməsi və Urmu gölünün ətraf çaylarının həddindən artıq istifadə olunması. Bu iki amilin nisbətinin azlığı və ya çoxluğu üstündə ixtilaf nəzər var. Bəzi qarşınaslar mütəqiddilər, insani amil 70% və təbii amil 30% Urmu gölünün qurumasında təsiri olub və bəzi qarşınaslar da bunun əksini düşünür. İndi isə qısaca bu müxtəlif nəzərlərə göz gəzdiririk. Bir danışqa ustadı və mühitizist qarşınası mütəqiddir ki, Urmu gölü qurumadan öncə hər il 7 milyard metr mükəb su alardı ki, bu 7 milyardın 1 milyard mükəbi yağış və qarın yağmasından və 6 milyardı da çaylardan və çeşmələrdən təmin olardı. İndi isə 36 müxtəlif səddin bağlanması ilə Cığatı və ya Zərrinərud, Tatao və ya Siminərud, Acı çay, Cədar, Baranduz və başqa çayların ki, Urmu gölünün əsli qaynaqlarındandırlar, qabağa alınıb və bahis olub ki, bu gölün suyunun dərinliyi 16 metrdən 5 metrə düşsün. Keçən illərdə yağış və qarın miqdarı da 250 mm-dən 150 mm-ə yenibdir və beləliklə, Urmu gölünün yağışdan alan payı da yarıya düşübdür. Bu danışqa ustadı kimi mütəqiddir, gölün qurumasında təbii amillərin səhmi insani amillərə görə çox azdır, əlavə edir, fəzai əksislərə görə hududən 60 min quyu yeraltı suların üstündə ehtas olunubdur. Bu quyuların 23 mini qanunsuz ehtas olunub və təəssüflə, bu quyuların çoxu Urmu gölünün yeraltı hovzəsinin üstündə ehtas olunubdur. Urmu gölünün üstündə Şəhid Kəlantəri adlanan bir azadrahın ehtas olunması və milyonlar ton daş və torpağı bu gölün içinə tökmək İranın mühəndislik tarixində böyük bir rəzalət hesab olunur. Bu proyə bundan əlavə ki, çoxlu miqdarda Azərbaycanın büdcəsinin özünə ixtisas verdi, Urmu gölünün qurumasında da çoxlu təsiri olmuşdu. Heç bir ölkədə dənizin ortasında yol düzəltmək üçün onu torpaq və daşla doldurmazlar. Bəlkə dəniz üstündə mütəddid miqdarda sütun ehdas eləməklə dənizdən keçən buzovraqlar düzəlinir. Bu mühitizist qarşınası deyir, necə ki insan vücudunda qan dolaşımı vücudun orqanlarına oksijen və yemək çatdırmağa önəmlidir,
Göllərdə də suyun dolanma sistemi, gölün ekosistemi baxımından çox önəmli məsələdir ki, Urmu gölünün üstündə düzəlinən bu azadra su dolaşımına mane olur. Beləliklə, gölün bir qismətinin duz miqdarı 360 gram litrə yetişib ki, bahis olur Artemia'nın nəsli bu göldə aradan geçsin və mühacir quşlar da yemək tapa bilmədikləri zaman göldən köçsünlər. Enerjiya Niru Vəzirin nəzərinə görə çayların və çeşmələrin 50%-nin quraqlıq səbəbiylə azalması Urmu gölünün qurumasında çox təsiri var və bu arada cəmiyyət çoxalması və suyun şəhərlərdə və əkinçilikdə məsrəf olunmağının da çoxalması və bu hozanın quyularının da izafələşməsi daha da çox gölün qurumasında təsiri var. Zəminşinası sazmanın bir karşınası Vəzir Nirun nəzərinin əksinə belə deyir. Qərbi Azərbaycanın %11 yağış və qarın yağmasının çoxalmağı bahis olub, şəhər çayının səddinin su zəxirəsi 125 milyon metr mükəbə çatsın. Ki bu həcmdə su bəhrəbərdarlıq zamanından bu tərəfə ən yüksək miqdar olmuşdur. Qar və yağışların yağması ilə bu səddin suyu daha da çox artacaqdır. Bu səddin tacı 550 metrdən ibarətdir. Beləliklə də demək olar ki, yağış və qarın az yağması səddləri doldurur, amma Urmu gölü hələ də susuzdur. Bir qruh mühitizist qarşınasları Urmu gölündəki mamır ya cölbəklərin üstündə bir para mütalə və təhqiqlərdən sonra belə deyirlər. Bu mütalələr Urmu gölünün 200 min illik həyatını üzə çıxardır və bəlli olur ki, buz çağından sonra, yəni 18 ilə 22 min il bundan öncə, Urmu gölü ki, suyunun səthi indiki Hozi Sultan adlı göldən az olmuşdu, heç bir zaman bütünlüklə qurumaq təhlükəsi yaşamamışdı. Halbuki gölün indiki vəziyyəti çox ciddi bir vəziyyətdir. UNEP bir quzarış əsasında və bir mahvara təsvirində Urmu gölünün keçmiş 15 il boyunca qurumasını təsvirə çəkib. UNEP-in nəzərinə görə Van gölü Türkiyədə və Suvan gölü Ermənistandakı Urmiya gölü ilə çox az fasilələri var, 2001 ilə 2011 illəri boyunca hələ də öz həyatlarına davam edirlər. Bir halda ki, Urmiya gölünün bu müddətdə 2300 kilometr ətrafından quruyub. Əgər quraqlıq Urmu gölünün qurumasının əsli amilidir, necə olur ki, Van və Suvan göllərində qurumaqdan heç bir əsər yoxdur? Keçmiş söhbətlərdən belə nəticə almaq olur ki, Urmu gölünün %60 qurumasına rəğmən hələ də qarşınasların və məsulların nəzərlərində bir gəliş olmamışdır və bu ixtilafların zamanı boş xərcləməkdən başqa Urmu gölünün nəcati üçün heç bir faydası olmamışdır. Buna baxmayaraq ki, qarşınasların çoxunun nəzərlərində sədlər və onların Urmu gölünün ana qaynaqlarının üstündə yaranması o gölün qurudulmağında əsli rolları olmuşdur, amma bununla belə İranın rəis cümhuru Məhmud Əhmədinicad Mərdumun Şəhrivər ayındakı etirazlarından neçə gün sonra Acı çay səddini Urmu gölünün üzərində iftitah etdi. Bunun açıqlaması da Fəzət-i Mühitüzi Sazmanı rəisi dedi, sədlər Urmu gölünün suyuna bir müşkül yaratmır. Bəlkə keçən illərdəki quraqlıq bu qurumağın səbəbidir. Amerikada qarşınaslar bu nəticəyə yetişiblər ki, sədlər mühitizisti nəzmin aradan aparır və ona görə də 430 sədlin aradan getməsini məclisdə mətrəh edirlər. Fransa, Kanada və Tayland kimi ölkələrdə də sədləri aradan aparmağa və çayların təbii surətdə axmağını sağlayırlar. Urmu gölünün ətrafındakı 300 min hektar əkin yerləri sədlərin düzəlməsindən sonra 700 min hektara çıxdı ki, bu sədlərin suyu bu əkin yerlərinə məsrəf olunur və gölə bir qətrə də belə su yetişmir. Beləliklə, nəticə alınır ki, Urmu gölünün nəcatına görə sədlər ya təxrib olmalıdırlar və ya ən azı çayların suyunun bir qisməti Urmu gölünün diri qalmağına görə ixtisas verilməlidir. Amma İran məclisində Urmu gölünə ixtisas verilən büdcə nümayəndələr arasında tartışmağa yol açır və bu məsələni əhəmiyyətli saymayaraq, o biri dəryaçələr üçün büdcə ixtisas verilməsini istəyərək, Urmu gölünü lülələr yardımı ilə Ərəz və Silvə çaylarından suyunun gətirilməsini pişnahat verirlər. Və bəzi nümayəndələrin pişnahatına görə 14 kilometrlik tünelin ehtas olunması lazımdır ki, su yer üzündən gəlib və əkin yerlərinə fayda yetirmədən müstəqimən Urmu gölünə tökülsün. Bu tartışmalar və ixtilafların cavabında su idarəsinin qarşınasları buna mütəqiddilər ki, suyun
Bir hozadan başka hozaya intikal verilmesi hiçbir müşkili halletmez. Buna göre ki bir hozada müşkil hallolursa suyu getirdiğimiz hozada başka müşküller yaranabilir. Bundan əlavə bu tərhin hazinesi çok yukarı ve semeresi de çok az olabilir. Bu nəzərlərin arasında Xəzər dənizin suyunun intiqalı və bulutları da yükləndirmək gözə dəyir ki, başqa qarşınaslar bu tərhlərin qarşısında belə deyirlər. Xəzər dənizinin suyunun intiqalı, Urmu gölünün və Xəzər dənizinin arasındakı səth ixtilafı olduğuna görə olunmaz və çox həzinəli bir tərhidir. Bulutları yükləndirmək haqqında Muhit Zistin Sazmanın rəisi deyir, bulutları yükləndirmək, Urmu gölünün üstündə 3 dəfə əncam tapıb və çoxlu müsbət nəticələr verib. Bir haldaki gerçeklik bunun əksinədir. Hörmətli izləyicilərimiz, Urmu gölünün quruması Azərbaycan və İrandan əlavə, başqa ölkələrdə və hətta yeryüzünün ən böyük zist mühiti təhlükələrindən biri hesab olunur. Amma bununla belə qarşınaslar və məsulların tərəfindən hələ də ciddi tədbirlər alınmamaqdadır. Ümid edirik siz, əziz həmvətənlərimizin əl birliyi və fikir birliyi ilə Urmu gölü ki, bir zamanlar Azərbaycanın və İranın ən gözəl göllərindən biri, quşların, bitkilərin yaşam qaynağı və insanların dərdlərinin dərmanı idi, yenə də həyatına davam etsin. Sağ və salamat qalın.